Bəli, Fransa açıq-aşkar Ermənistan sevgisini nümayiş etdirir və bu zaman son dərəcə ədalətsiz davranmaqdan çəkinmir. Xarici İşlər Naziri Ketrin Kalona ötən gün İrəvanda Ermənistanlı həmkarı ilə birgə mətbuat konferansında deyib ki, Ermənistanın ərazi bütövlüyünü təhdid edən istənilən hərəkət qəti və birmənalı cavabla nəticələnəcək. Fransa Ermənistanın ərazi bütövlüyünə qarşı istənilən təhdidlərə qarşı çox ayıq olacaq. Fransalı nazir ölkəsinin Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı müqavilə imzalamağa razı olduğunu belə açıqlayıb. Fransanın Xarici İşlər Naziri Ketrin Kalona son 5 ayda artıq ikinci dəfədir ki, Ermənistana səfər edib. Sonuncu səfər Azərbaycanın öz sərhədləri daxilində keçirdiyi lokal antiterror tədbirlərindən dərhal sonra gerçəkləşib. Rəsmi Parisin Ermənistan sərhədləri bizim üçün müqəddəsdir bəyanatı eləcə də Fransanın Ermənistanda müdafiə missiyası açmasının ardınca Kalonanın İravana səfəri onu deməyə əsas verir ki, lokal antiterror tədbirləri nəticəsində bölgədə yaranan yeni reallıqları həzm edə bilməyən Paris və İravan birgə addımlar atmaq fikrinə düşüb. Elə məhz Ketrin Kalonanın Fransanın Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı müqavilə imzalamağa razı olduğunu dilə gətirməsi də bundan xəbər verir. Fransalı nazir bildirib ki, bu müqavilə Ermənistana öz müdafiəsi üçün hərbi texnika əldə etməyə imkan verəcək. Son dövrlərdə Fransa əvvəlki böyük güc rolunu itirmə tendensiyasını yaşayır. Bu xüsusilə Afrikada, eyni zamanda Cənub-Şərqi Asiya regionunda baş verməkdədir və Fransa bu bölgələrdə əsas güc oynamaq rolunu itirməsini müəyyən mənada Cənubi Qafqazda kompensasiya etmək istəyində olduğu müşahidə edilir. Bu baxımdan Ermənistan və Fransanın maraqları üst-üstə düşdüyü üçün onlar xüsusilə hərbi sahədə əməkdaşlığı aktivləşdirmək istəyində olduğu görülür. Fransanın Ermənistanda müdafiə missiyası yaratması onun ardınca Kalonanın Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı Fransa dövlətinin razılığını ifadə etməsi Fransanın Ermənistanda militarizm və revanşizm meyllərini dəstəkləməsindən xəbər verir. Fransanın Ermənistana bu cür dəstək bəyanatları verməsi eyni zamanda Ermənistan ərazisindəki Avropa İttifaqının mülki missiyasının mandatının gücləndirilməsi ilə bağlı istəyi əslində Fransanın Cənubi Qafqazda sülh quruculuğu maraqlı olmadığını göstərir. Bugün artıq Paşinyanın izlədiyi xəttdə biz Ermənistanın öz xarici siyasətində daha çox təhlükəsizlik garanti verə biləcək ölkələr axtarışında olduğunu görürük. Fransa NATO üzvüdür və NATO münaqişədə olan NATO üzvü olan ölkələrin münaqişədə olan tərəflərə silah satması ilə bağlı kifayət qədər ciddi məhdudiyyətlər mövcuddur və bu kontekstdə Fransanın Ermənistana böyük həcmdə silahlar satması o qədər də real görünmür. O ki qaldı Fransa Xarici İşlər Nazirinin Qarabağda yaşayan etnik ermənilərin ərazidən zorla çıxarılmasına dair əsassız iddialarına, həmin şəxslərin müsahibələri Kalonanın ittihamlarının nə qədər absurd reallıqdan tamamilə uzaq olduğunu açıq şəkildə ortaya qoyur. Nəticə etibarilə bütün bu açıqlamalar onu deməyə əsas verir ki, Fransa Cənubi Qafqazda müharibənin bitməsində yox, əksinə ədavətin qızışdırılmasında maraqlıdır. Pərvin Muradzadə, ATV Xəbər.